kiçik və orta biznesin inkişaf agentliyi təqdim edir. Bir sual, bir cavab. Mikro, kiçik və orta sahibkarlıq subyektləri hansı güzəşli kreditlərdən yararlana bilər? Mikro, kiçik və orta sahibkarlıq subyektləri müxtəlif sahələrdə biznesin qurulması və inkişaf etdirilməsi üçün dövlətin güzəşli kreditlərindən istifadə edə bilər. Sahibkarlar sənaye, kənd təsərrüfatı, turizm, İKT və xidmət sahələri üzrə dövlətin güzəşli kreditləri üçün İqtisadiyyat Nazirliyinin Sahibkarlığın İnkişafı Fondu, Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin tabiliyində İnformasiya Texnologiyalarının İnkişafı Dövlət Fondu və Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Kredit və İnkişaf Agentliyi ilə əməkdaşlıq eləyən müvəkkil kredit təşkilatlarına müraciət eləyə bilərlər. Kiçik və orta biznesin inkişafı agentliyi təqdim etdi. Bir sual, bir cavab.